Cənab Nazir, təbrik edirəm sizi. Sağ olun. Azərbaycan Silahlı Qüvvələrinin günü və əsl bayram münasibəti ilə. Çox sağ olun. Mən də istəyirəm təbrik edəyəm. İlk növbədə Müzəffər Ali Başkomandan başda olmaqla qəhrəman Azərbaycan xalqını təbrik eləmək istəyirəm. Bizim qəhrəman şəhidlərimizin ailələrini təbrik eləmək istəyirəm. Bizim qəhrəman qaziləri təbrik eləmək istəyirəm. Onlara can sağlığı arzulayıram. Veteranlarımızı təbrik eləmək istəyirəm. Mən qəhrəman Azərbaycan əskərini, zabitini, generalını təbrik eləmək istəyirəm. Onlara can sağlığı və xidmətlərində uğurlar arzulayıram. Cənab Nazir, Azərbaycan ordusu müharibədə öz gücünü göstərdi. Amma mən istəyərdim ki, biraz detallara gedək. Necə başladı müharibə? Mən bu suala biraz ətraflı cavab vermək istəyirəm. Ona görə ki, vətən müharibəsindən öncə hərbi-siyasi vəziyyət artıq onu göstərirdi ki, Ermənistan destruktiv mövqe tutaraq bu məsələni müharibə yoluna gətirir. Düzdür, Azərbaycan Respublikasının prezidenti, silahlı qüvvələrin Ali Başkomandanı birmənalı şəkildə bütün beynəlxalq qurumlarda çıxış edərək bəyan edirdi ki, biz öz ərazi bütövlüyümüzü bərpa edəcəyik. Nəyin bahasına uğurla olsun. Diplomatik və digər yollarla ancaq ərazi bütövlüyü bərpa olunmalıdır. Son illər siz əgər diqqətlə izləyirsiniz möhtərəm cənab prezidentin çıxışlarını, cənab prezident çıxışlarında qeyd edirdi ki, artıq beynəlxalq qanunlar işləmir və ön xəttə güc amili çıxır. Biz bundan da istifadə edəcəyik. Və cənab prezident çox uğurlu ordu quruculuğu siyasəti nəticəsində Azərbaycan ordusu regionun güclü ordusularından birinin çevrildi və mən deyim ki, ən müasir texnika, silah, ən müasir döyüş usulları, ən son müharibələrin belə deyək, təcrübəsi öyrənildi və bilirsiniz ki, silahlı, Azərbaycan silahlı qüvvələri Azərbaycan ordusu daxil olmaqla yüksək səviyyədə əməliyyatları həyata keçirdi və düşmanı Ali Başkomandanın rəhbərliyi ilə 44 gün müharibədə darmadağın etdi. Düşman kapitulyasiya oldu və kapitulyasiya imza atdı. Əgər siz ümumiyyətlə tarixə baxsanız, son illər dünyada belə bir hadisə olmamışdı. Müharibənin başlanması saat neçə idi? Yəni, bu xırdalıqları bilmək istəyirəm. Necə qəbul elədiniz? Bu xəbəri necə aldınız? Aydındır. Düşmən ümumiyyətlə öz təxribatı ilə, öz çıxışları ilə onu göstərmək istəyirdi ki, bunların, belə deyək, işğalı dayanmayacaq. Mən demək istəyirəm ki, bu müharibədən bir neçə vaxt öncə, bir neçə ay qabaq, Ermənistanın keçmiş müdafiə naziri Tanayan Amerikada diasporun qarşısında çıxış edərək bəyan etdi ki, Ermənistan yeni bir doktrin, hərbi doktrinini qəbul edibdi və bu doktrinaya uyğun Ermənistan yeni torpaqları işğal edəcək. Açıq-açıqda bunu elan etmişdilər və gərginlik artıq göstərirdi ki, nəyə hazırlaşmaq lazımdır və iş nəyə gedir, mən bunu dedim. Ona görə də ümumiyyətlə, təbii ki, bizim kəşfiyyat və bizim xüsusi xidmət orqanları müxtəlif məlumatlar əldə edirdi və biz bilirdik ki, bunlar təxribata hazırlaşırlar və təxribatlara yol verəcəklər və başladılar da verməyə. Bilirsiniz ki, Tovuz hadisələri oldu, sonra təxribat, belə deyək, diversiya qrupunun üzvü tutuldu. Yəni, bütün bu işlər artıq onu göstərirdi ki, biz nəyə hazır olmalıyıq. Və biz bunu bilirdik, təxmini bilirdik. Ona görə ki, analiz olunurdu ki, bu vəziyyət, kəşfiyyatın məlumatları və bütün bu məsələləri biz təbii ki, məruzə edirdik. Buna yanaşı, göstərişlər verilmişdi ki, çox diqqətli olmaq lazımdır və ordunun hərəkəti və digər məsələlər. Və ayın 27-si idi, təxminən saat 5-i keçmişdi, mənə məruzə olundu ki, düşman intensiv şəkildə bizim mövqələrimizi və cəfə boyu kəndləri ateşə tutur. Təbii ki, mən dərhal iş yerimə gəldim, burada müvafiq tapşırıqlarımı verdim və saat 6 radələrində bunlar artıq ağır artilleriyadan başladılar ateş açmağa. Bilirsiniz ki, bizim itkilərimiz də oldu. Dərhal mən Ali Başkomandana məruz elədim və Ali Başkomandan müvafiq tapşırıqları aldım və dəmir yumruq əməliyyatının həyata keçirməsinə, əks hücuma keçməsinə göstəriş aldım
ve müvafiq tapşırıqlarla Azərbaycan ordusu dəmir yumruq əməliyyatına başladı. Biz sizinle müxtəlif vaxtlarda, təlimlərdə də iştirak eləmişik. Yəni, Azərbaycan Silahlı Qüvvələrinin, döyüşçülərimizin döyüş hazırlığı ilə maraqlanmışıq. Hətta elə təlimlər olub ki, biz 6 saat, 8 saat o təlimləri müşahidə eləmişik. Aprel döyüşlərini izləyən jurnalistlərdən biriyəm. Və mənim üçün çox maraqlıdır. 44 günlük müharibədə Azərbaycan döyüşçüsü əsl döyüşdə özünü, böyük miqyaslı döyüşdə necə göstərdi? Azərbaycan ordusunda keçirilən islahatlar, möhtərəm cənab prezident tərəfindən, Azərbaycan ordusunun silahlanması, gecə gündüz təlimləri, hətta mən bir məsələyə də burada toxunmaq istəyirəm ki, bilirsiniz ki, Azərbaycan zabitinin, Azərbaycan ordusunun döyüş hazırlığında Türkiyə silahlı qüvvələrin böyük rolu var. Bizim çox saylı zabitlərimiz Türkiyənin hərbi məktəblərində təhsil alıblar. Bizim əskərlərimiz, zabitlərimiz Türkiyənin təlim mərkəzlərində təlim keçiblər. Yəni, bunların hamısının nəticəsi olaraq Azərbaycan ordusunun hissə və birləşmələri, yəni Azərbaycan əskəri, Azərbaycan zabiti döyüşlərdə yüksək peşəkarlıq nümayiş etdi, yüksək vətənpərvərliyi nümayiş etdi və biz nəticəsini bilirik. Bugün belə deyək, bütün dünya Azərbaycan silahlı qüvvələrin Ali Başkomandanın rəhbərliyi ilə həyata keçirən əməliyyatları dərindən öyrənir. Bizə çoxlu saylı müraciətlər var. Təbii ki, məxfiçiliyi nəzərə almaqla biz öz yaxın dostlarımızla biz təcrübəni bölüşməyə hazırıq. Mən burada demək istəyirəm ki, ermənilərin əsas ümidi bunların bu yaradılmış istihkam qurumlarına idi. Ön xəttdə yaradılmış, hətta müxtəlif adlar da verirdilər ona. Ona görə də xüsusi qeyd etmək istəyirəm ki, bu ön xətti yarılmasında, minalanmış əraziləri keçməsində bizim hərbiçilərin, əskərlərin qəhrəmanlığı, yüksək səviyyədə peşəkarlığı burada böyük bir rol oynadı. Bizim ordu korpusların belə deyək, həmlə taburları, kəşfiyyat taburları, tank taburları, qısa bir müddətdə çox saylı istiqamətdə düşmanın ön xəttini yardı. Hətta mən deyim ki, burada bu hərəkətlər, bu sürət, bu yüksək peşəkarlıq Ermənistanın ordusunda şok yarattı. Biz bunu da hiss edirdik. Və sürətli hücum bizim gələcək qələbəmizin təməlini qoydu. Bir məsələyə toxunmaq istəyirəm. Bütün dünyada, bütün ordularda döyüş sənədlərində hansı şərəyətdə daha çətindir döyüş aparmaq qeyd olunur. Və praktiki eynidir. Onlardan bir neçəsini mən sizə indi misal çəkin və görəcəksiniz ki, çox çətin şərəyətində Azərbaycan ordusu döyüşlər aparıbdır, döyüşübdür. İlk növbədə belə bir anlayış var ki, düşman qabaqçadan müdafiəyə keçmək. 3-5 gündən sonra sayılır ki, düşman qabaqçadan müdafiəyə keçibdir və möhkəmlənibdir ərazidə. 30 ildir bunlar burada böyük pul sərf eləyib, betondan tutmuş, nə bilim, müxtəlif usullardan istifadə eləyib bir sət yaratmışdılar. Və buna çox böyük ümid bəsləyirdilər. Və görəndə ki, qısa bir müddətdə qəhrəman Azərbaycan əskəri peşəkarlıqla, sürətlə bu yardı, bu ön xətti və hücuma keçdi və hücumun sürəti çox yüksək idi. Təbii ki, bu düşmanı sarsıtdı və artıq qələbənin təməlini qoydu. Mən bu sualı həm də ona görə verdim ki, bəzi ağzı göyşəklər müxtəlif platformalarda Azərbaycan döyüşçüsünün sanki fəaliyyətini, yüksək döyüş qabiliyyətini arxa plan atmaqdan ötürü daha çox dronları, müasir döyüş avadanlıqlarını qabardırlar. Və haqlı olaraq Ali Başkomandanın bir sitat da gətirim ki, bütün hallarda bayrağı zirvəyə taxan döyüşçüdür, əskərdir. Tam sizlə razıyam. Ali Başkomandan yüksək qiymət verir Azərbaycan ordusunun döyüş qabiliyyətinə. Biz minnətdarıq və həmişə də müharibə vaxtı, müharibədən sonra şəxsiyyət Ali Başkomandanın diqqət və qayğısını hiss edir. Bununla yanaşı mən demək istəyirəm ki, niyə belə şərait yaradan bilər? Ona görə ki, döyüşlər vaxtı həm əməliyyatları məxfi saxlamaq, həm əməliyyatların gedişatı o qədər sürətlə indi ki, biz əməliyyatları çəkmirdik.
Yəni ictimaiyyətə əsas məlumat daxil olurdu ki, biz bu özdə o da hamısı yox, bir qismi ona görə ki, müharibə gedir. Biz bunu verə bilməz, bu təbiidir. Bir qismi ki, bu dronlardan nə çəkilirdi, onu verirdi. Bəli. Azərbaycan ordusu ən müasir silahlarla təchiz olunmuşdu. Biz bunu deyirdik. Və əgər xatırlayırsınızsa biz keçən görüşlərdə də xüsusi qeyd edirdik ki, cənab prezidentin tələbi ondan ibarətdir ki, ən müasir dünyada ən müasir silah varsa, o Azərbaycan ordusunun silahlanmasında olmalıdır. Və bir məsələyə xüsusi toxunmaq istəyirəm. Bilirsiniz, silah alması elə də asan bir şey deyil. Pulun var, getdin, silah aldın, qəti. Burada düzgün siyaset, harici siyaset olmalıdır. Möhtərəm cənab prezidentin düzgün harici siyaseti nəticəsində Azərbaycan, təbii ki Azərbaycan ordusu, Azərbaycan silahlı qüvvələri ən müasir silah əldə edə bilibdir. Bu məsələ çox önəmli məsələdir. Mən istəyirdim ki, bunu biləsiniz. O ki, qaldı dronların istifadəsinə. Balaca bir belə məlumat verim. Bu dron ki, o ərazidə hərəkət eləsin. Zərbələrə yetirə bilsin və oradan çıxsın və özü də vurulmasın. Hardaşa bir 5 qoşun növü ona dəstək olur. Mən indi burada təbii ki, hər şeyi danışa bilmirəm. Yəni ki, bu o dronu idarə eləyənin də nailiyyətidir, ancaq bütün o əməliyyatda iştirak eləyən mütəxəssislər, avadanlıq, müasir avadanlıq nəticəsində o fəaliyyətini təşkil edə bilibdir. Mən istəyirəm ki, məni düzgün başa düşəsiniz ki, ordunun bütün qurumları, ordunun bütün belə deyək, alınmış müasir avadanlıq tam şəkildə müharibədə istifadə olunmuşdur. Təbii ki, vəzifəsinə görə, tapşırığa görə və digər məsələləri nəzərə almaqla. Bəs bizim milli müdafiə sənayemizin məhsulları necə çıxdı bu sınaqdan? Mən sizə deyim ki, dəfələrlə çıxış eləmişəm, demişəm ki, ilk növbədə bu çox düzgün bir qərar idi. Misal üçün, müharibə başlayan kimin bəzi dövlətlər ikili standartlar tətbiq elədi, çalışdılar ki, bizim silahla, sursatla təminatımıza bir problem yaratsınlar. Ancaq möhtərəm cənab prezidentin düzgün xarici siyasəti nəticəsində və daxili siyasət nəticəsində ki, bu vaxtında ki, naziri yaradıldı və ilk növbədə onlar bizi sursatla və mərmilərlə təmin etməyə başlandı. Artıq biz bu çətinliyi yaranmadı. Biz düşmənin məğlubiyyətinin səbəblərlə də danışaq. Bir halda ki, özümüzün qələbəmizin səbəblərini belə detallı izah edirik. Azərbaycan Respublikası Müdafiə Naziri olaraq, Ermənistanın məğlubiyyətinin əsas səbəbini siz nədə görürsünüz? Bilirsiniz, mən məlumatlar alıram, onlar çıxışlar eləyirlər orada. Onların hər bir rəhbərliyi çıxış eləyir. Deyir ki, bəzi şeyləri gözləmirdilər, bəzi şeyləri bilmirdilər. Bu qəbul edilməzdir. Necə yəni? Hər bir rəhbər qüvvələrin nisbi hesabatını bilməlidir. Hər gün biz bunu dəqiqləşdiririk. Elə günün bugünü də. Və hər gün buna aid biz qərarlarımızı qəbul edirik. Yəni, müxtəlif yollarla, kəşfiyyat yolu ilə və digər yollarla biz bu məlumatı əldə edirik. Bu, əsas məqamlardan biridir. Siz hansı dövlətlə müharibə şəraitindəsiniz, siz onların vəziyyətini bilmirsiniz. Bu, başlamayan bir məsələdir. İkinci məsələ, düzgün öz qüvvələrinin qiymətləndirməsi. Bunda da problemləri olubdur. Açığını deyim ki, müharibənin 7-ci günü mən artıq hiss elədim ki, Ermənistan hərbi rəhbərliyi artıq idarəçiliyi itirir. Ordu rəhbərliyində idarəçiliyi itilir. İdarəçilik böyük bir anlamdır və əsas məqamlardan biridir. Mən sizə deyim ki, əgər siz maraqlansınız, bütün dünyanın orduların hərbi kitablarında, mülki dildən desək, biz deyirik ki, hərbi nizamlamalarında, sənədlərində idarəçilik əsas məqamlardan biridir. Bunun üçün böyük pullar xərclənir, bunun üçün böyük avadanlıq alınır, proqramlar yazılır, bu komanda kontrol sistem səviyyəsində qaldırılır. Bunu Azərbaycan ordusu elədi, biz keçən görüşlərdə mən bunu deyirdim. Və təbii ki, burada rəhbərlərin, idarə edənlərin
idarə bir nazir eləmir, idarə eləyir bu idarəçilik məntəqlər, qərargahlar falan. Bilik, bacarığı və idarəçilik olmalıdır operativ, dayaqlı, təhlükəsiz ki, heç kim müdaxilə eləyib dinlənməsin və s. Çox məqamlar var. Və bu müharibə göstərdi ki, Azərbaycan ordusunun, Azərbaycan silahlı qüvvələrin idarəçiliyi ən müasir səviyyədə qurulubdur. Və yüksək səviyyədə operativ qoşunları, hissə və birləşmələri döyüşdə idarə etməyə imkanı var idi. Deyim ki, mən bütün döyüş meydanlarını, döyüş meydanında nə baş verirdi, ekranda görürdüm. Və mən sizə deyim ki, Ali Başkomandan möhtərəm Cənab Prezident də bütün bunları şəxsən gün, hər dəqiqə izləyirdi. Onun da buna imkanı var idi və öz tapşırığı və tövsiyələrini verirdi və biz bunu icra edirdi. Siz bir neçə dəfə qeyd elədiniz ki, səriştəsizlik var idi, hərbi əməliyyatların idarə olunmasında düşmən tərəfdə pərakəndəli hüküm sürürdü. Mən oradan buradan eşitdiyim məlumata görə onların hərbi əməliyyatlarına hətta kənardan müdaxilələr olurdu. Sizdə də belə bir məlumat var? Mən məlumat haqqında deməyəcəm. Ancaq bəzi hallarda əməliyyatların keçirilməsində belə bir qaranlıq məsələlər var idi. Məndə fikir yaranırdı ki, bunu təşkil edən hərbiçi deyil. Yəni, hərbiçi belə bir usulla əl atmaz. Bir misal çəkim, bizim bir döyüşlər vaxtı bir belə şeylə qarşılaşdıq. Komandir mənə məruz eləyir ki, cənab nazir hücum. Təbii ki, hücumun istiqamətini deyir, düşmən hansı qüvvə ilə hücuma keçir, öz qərarını deyir. Mən bu qərarı ya təsdiq eləməliyəm, ya da öz tövsiyələrimi verməliyəm, ya da bu məndən əlavə dəstək istəyir, mənim tabiçimdə olan artilleriyadan ya aviasiyadan. Səsindən komandirin soruşdum ki, nəsə belə bir təhər məruz eləyirsən, nə məsələdir? Deyir, nəsə qaranlıq bir məsələdir. Doğrudan da mənim köməkçilərim həmən ucumu xəritəyə çəkirlər. Mən də yaxınlaşmışam, baxıram ki, mən gərə düşmənin niyyətini bilim ki, əks tədbir görüm. Baxırım, bu belə mənasız bir hücumdur. Necə mənasız? Mənasız hücumdur, yersiz hücumdur. Yəni ki, heç nə vermir bu hücum bunlara, bu istiqamətdə. Ona görə də mən çıxdım ərazidə danışam. Mənə məruz elədilər ki, həmən vaxt mənim mavinim General Kərim Vəliyev ərazidədir. Dedim ki, birləşdirin onu məni ondan. Danışdım General Vəliyevlə, deyirəm, nədir? Deyir, bunlar deyir, belə hücumun təşkilində çox qərarsızdırlar. Hücum nə artilleriya dəstəyi var, nə aviasiya dəstəyi var. Cınaqlar açıq, məqsəd aydın deyil. Deyir, biz gözləyirik, orada biz artıq hazırlığımızı görmüşdük. Artilleriyanın tapşırıqları var idi. Bunlar ateş alanına girən kimin artilleriya bunları məhv edəcəkdilər. Üstündən bir neçə dəqiqə keçdi, mənə məruz elədilər ki, bütün texnikanı, tankları, döyüş maşınları, düşman hücumu dayandırdı, hamısını qoydular, qaçdılar. Axırda bir kişi maşına, son maşına mindilər, çıxdılar. Yəni, belə şeylər olurdu. Ona görə də bizdə məndə elə fikir yaranıbdır ki, yəni ki, yəqin ki, burada kimsə müdaxilə edibdir. Ya da belə bir misal çəkim. Yəni, kimsə müdaxilə edib, ola bilər ki, hərbiyə aid olmayan kimsə müdaxilə edib. Mən bilməyən şeyi deməliyəm. Çünki, gəlb elə olaraq qoydular, çıxılar getirir. Bir misal da çəkim, misal üçün. Mənə zəng elədi, dedilər ki, Paşayan çıxış eləyib deyibdir ki, erməni silahlı qüvvələri Cəbrayıldadır. Mən dedim, necə yana Cəbrayıldadır? Mən indi General Barxudarovla Cəbrayıldan danışıram. Yəni, öz xalqını alladırdılar. Təbii ki, biz hər bir məlumatdan nəsə nəticə əldə edirik. Mən dərhal göstəriş verdim, Barxudarov Cəbrayılı əhatə edən yüksəkliklərdə mövqeylərini gücləndirdi və məruz elədi ki, filan istiqamətdən düşmanın hücumu gözlənir, biz orada görürük ki, cəmləşirlər. Düzdür, məruzəsində dedi ki, hücum hazırlaşan qüvvət çox azdır. Düzdür, mən o vaxt dedim ki, bəlkə bunlar döyüş kəşfiyyatı aparmaq istəyirlər, belə bir usul var. Dedi ki, məruzə eləyərəm, biz öz kəşfiyyatımızı da bu işə cəlb elədi və gördük ki, doğrudan da az bir qüvvə ilə onlar heç hücuma keçə bilmədilər, bizim artilleri onları yerindəcə hamısını məhv etdi. Mən fikirləşirəm ki, yəqin ki, bu hərbiçilərə tapşırıq verib ki, gedin, nəyin basına olsun, gedin, alın o şəhəri. Bunların da imkanları yox idi, bunlar da belə bir hücumu imitasiyasını həyata keçirtmişdilər.
Yani böyle şeyler olurdu. Biz indi böyle şeyler çok olurdu. Hamısını burada danışmağa uzun görmürüm. Azerbaycan Respublikasının Ali Başkomandanı ve Müdafiye Nazirinin fəaliyyəti o dövrlərdə, o dövrdə müharibənin gedişində təbii ki nəyi ki demək olar o səviyyədə. Soruşmaq istəyirəm sizdən. Olar mı cavablandırasınız? Olar. Əgər siz diqqətlə qulaq asdınız, möhtərəm cənab prezident özü bunun haqqında məlumat vermişdi. İlk növbədə mən demək istəyirəm ki, ümumiyyətlə müharibədə bütün Ali Başkomandanın rəhbərliyi ilə bütün Azərbaycan xalqı, bütün dövlət iştirak edirdi. Bütün dövlət qurumları iştirak edirdi. Bütün nazirlər iştirak edirdi, hökumət iştirak edirdi. Müxtəlif vəzifələri Ali Başkomandanın tapşırıqlarını yerinə yetirirdi. Mən bunu bilirəm, düzdür, öz sayəmə üzrə məşğul idim. Ancaq bilirəm ki, bütün nazirlər onu da deyəcəm. O ki, qaldı silahlı qüvvələrə. Hər gün Ali Başkomandan tam səhərdən vaxtını müəyyən edirdi. Silahlı qüvvələrin rəhbərləri Ali Başkomandanın qabulunda olurdular və məruzələrini edirdilər. Öz vəzifələrinə aid Müdafiə Naziri, Daxili İşlər Naziri, Xüsusi Xidmət Orqanların Dövlət Təhlükəsinin həm də Xarici Kəşfiyyatın rəhbərləri, həm belə deyə, Dövlət Sərhəd Xidmətinin rəisi, hər əsi öz vəzifəsinə uyğun məruzələrini edirdi, əməliyyatları məruzə edirdi, cənab prezident tapşırıqlarını verirdi, baxırdı, düzəlişlər edirdi, ya təsdiqləyirdi, ya belə göstərişlər verirdi. Yəni, bu işçi qaydada bu belə həyata keçirilirdi, həm də axşam. Gün ərzində olurdu ki, təcili olanda qabul edirdi, ya da telefondan biz məruzə edirdi. Mən sizə dedim, Azərbaycan ordusunda, Azərbaycan silahlı qüvvələrində müasir idarəçilmə sistemi qurulubdur. Ali Başkomandanın qarşısında bütün döyüşlər gözü qabağında keçirdi və dərhal lazım olan, nəsə düzəliş lazım olanda o tapşırıqlarını verirdi və biz də onu icra etməyə çalışırdıq və icra edirdi. Müharibədən sonra aparılan analiz nəticəsində nələr üzə çıxdı? Gələcəkdə ordumuzun daha uğurlu döyüşməsi üçün istər taktiki, istər strateji yeniliklər? Mən bu suala belə cavab verirəm. Artıq bu tapşırığı bir neçə ay bundan qabaq möhtərəm cənab prezident tərəfindən almışdıq. Hər bir müharibənin hər bir gününü, hər bir əməliyyatı biz təzədən təhlil edərək bir sənəd hazırlamışıq, artıq yekunlaşdırırıq. Hər bir qoşun növün, hər bir günün taktikasını, hər bir günün nəticəsini, hər bir silahın tədbiqi və onda olan noksanlar. Elə məsələlər də var idi. Elə məsələlər də var idi. Bu da təbii idi. Bilirsiniz ki, döyüşlər gedən vaxtı bir neçə ləngimələr də olmuşdu və cənab prezident tam haqlı olaraq hətta özü də gəldi idarəetmə məntəqəsinə və bəzi komandirlərə irradlar tutdu, tapşırıqlarını verdi və xəbərlər elədi. Yer gəlmişəm, bu cənab Ali Başkomandanın ilk sərt mənim yadımda sərt müşavirəsi. Bəli, bəli, bəli. Və sonra da tədbirini də gördü. Yəni, mən demək istəyirəm ki, biz hər bir məsələni təhlil edirik, nəticələri sənədləşdiririk və bu noksanları aradan qaldırması üçün hansı işlər görməliyik, artıq onları sənədləşdiririk, planlaşdırırıq və bir neçə məsələdə artıq tədbirlər görməyə başlamışıq. Təbii ki, mən onları deyə bilmərəm, bunlar sirdir. Ancaq bununla yanaşı, siz bilirsiniz ki, möhtərəm cənab prezident çıxışlarının birində dedi və bizə artıq rəsmi şəkildə tapşırıq veribdir və biz bu istiqamətdə işlərimizi artıq xeyli iş görmüşük ki, Azərbaycan ordusunu Türk Silahlı Qüvvələrinin modelinə uyğun qurulması. Və elə burada da mən gəlmək istəyirəm Şuşa bəyannaməsinin üzərinə. Mən Şuşa haqqında ayrıca soruşacağım. Bu, bizim Azərbaycan Silahlı Qüvvələrinin tarixinin ən yəqinki şərəfli səhifəsidir. Biz o əməliyyatdan danışacaq. Amma bir halda ki, Türk-Azərbaycan Silahlı Qüvvələrinin inteqrasiyasından hansısa bir şəkildə daha çox əməkdaşlıq eləməsindən danışırıq. Onda mən mütləq soruşmalıyam. Azərbaycan və Türkiyə Silahlı Qüvvələrinin İnteqrasiyasını siz necə görürsünüz? Ümumiyyətlə, bu prosesin gedişi barədə. Ümumiyyətlə, çox mühüm bir tarixi bir sənəddir. Kars müqaviləsi ilə eyni bir, belə deyək, vaxtda, yəni ki, 100 ildən sonra 21-ci ildə imzalanması da çox bir tarixi bir məqamdır.
Yani ki orada da senette de bu gösterilir Kars müqaviləsinin şartlarına uygun olarak. Mən demək istəyirəm ki, bu bəyannamədə hərbi əməkdaşlıq bir millet, iki dövlətin, iki ordusunun yüksək səviyyədə inteqrasiyasını təşkil eləməyə işarə edir. Azərbaycan ordusu ilə Türkiyə Silahlı Qüvvələrinin əməkdaşlığı yüksək səviyyədə idi. Müxtəlif sənədlər var idi, qanunlar qəbul olmuşdu. Ancaq bu sənəd artıq tam ən yüksək səviyyədə iki ordunun inteqrasiyasını göstərişidir. Və artıq bütün əməliyyat planlarının uyarmasıdır, birgə fəaliyyətdir, bütün hamısı bunlar orada göstərilibdir. Ən populyar söhbətlərdən biri müharibənin gedişində və müharibə ərəfəsində Türkiyənin Azərbaycana dəstək verməsi mövzusu oldu. Və biz təbii ki, bu mövzuya toxunuruq. Bu dəstək nə dəstəkdir belə? Türkiyənin mənəvi dəstəyi, siyasi dəstəyi aydındır. Hərbi dəstək. Hərbi dəstək. Hərbi dəstəkdən danışaq. Müxtəlif söhbətlər mən eşidirəm. Bilirsiniz, mülki dildən desək, müharibə bir silahlı qüvvələr üçün bir imtihandır. Bəli. İmtihanı verdik biz. Ancaq imtihana bizi hazırlayırdı Türk silahlı qüvvələri. Bizim zabitlər orada təhsil alırdılar, hərbi təhsil alırdılar. Bizim hissə və birləşmələr orada təlimlər keçirdilər. Və siz, əgər xatırlıysınızsa, möhtərəm cənab prezident keçən il çıxış eləyərək hərbi əməkdaşlıqdan deyəndə dedi ki, ancaq 2019-cu ildə 13 iri miqyaslı birgə təlimlər keçirilibdir. Bu təlimlər niyə keçirilirdi? Burada Türk Silahlı Qüvvələrin zabitləri bizim zabitlərin hazırlığını, bizim hərbi birləşmələrin döyüş hazırlığını daha yüksək səviyyə qaldırması üçün bizə dəstək olurdular, təlimlər keçirdilər. Hətta belə usul var idi ki, bir qurumlar, bir taburlarla, bir-iki taburlarla tam şəkildə göndərilirdi Türkiyəyə və orada Türkiyə Silahlı Qüvvələrin təlim mərkəzində təlim keçirdilər. Yəni, Türk Silahlı Qüvvələrin mütəxəssisləri, ona görə ki, bilin ki, orduda minlərlə peşələr var. Minlərlə. Ona görə də bunların hazırlığı çox önəmlidir. Döyüş hazırlığı, mənəvi psixoloji hazırlığı, təcrübə bölüşməsi. Bilirsiniz ki, Türk Silahlı Qüvvələri dünyanın ən güclü silahlı qüvvələrindən biridir. Və bizim şansımızdır. Dilimiz, dinimiz, kökümüz eyni. Və biz bundan bəhrələnirik. NATO-nun ən güclü ordularından biridir. Suriyada və digər dövlətlərdə uğurlu əməliyyatlar keçirdirdi. Mən keçən dəfə də yadınızda deyirdim ki, biz bu təcrübədən bəhrələnirik, öyrənirik. Və təbii ki, müharibə hazırlığında Türk Silahlı Qüvvələrinin dəstəyi əvəzsizdir. Bəs Pakistan? Mən deyim ki, bizə yaxın olan dövlətlərdən biri də Pakistan İslam Respublikasıdır. Bizim onlarla yaxşı hərbi əməkdaşlığımız var, həm təhsil sahəsində, həm texniki sahəsində. Və mən deyim ki, mən özüm də bir neçə dəfə olmuşam Pakistanda, mən orada parada getmişdim və necə Pakistan xalqı Azərbaycan xalqının nümayəndəsini dəstəkləyirdilər, qarşılayırdılar çox yüksək səviyyədə. Hətta Azərbaycan dilində orada diktor paradda elan edir ki, can Azərbaycan. Bilin ki, Pakistan xalqı Azərbaycan xalqına çox yaxın xalqdır, biz onu qardaş xalqı deyirik və bilin ki, burada müharibə vaxtı və müharibədən də sonra həm şəhərlərdə, həm kəndlərdə, möhtərəm cənab prezident bunu xüsusi qeyd elədi ki, Azərbaycan, Türkiyə bayraqları ilə yanaşı Pakistan bayrağını da ucaldırdılar. Azərbaycan xalqı. Yəni, bu xalqın öz münasibətinin nümayişidir. Orada da biz bunu gördük. Hərbi əməkdaşlıq sahəsində mən dedim, indi bilirsiniz ki, bu yaxınlarda Pakistanın quru qoşunlar komandanı General Bajwa buradaydı. Biz onunla çox səmərəli görüşlər keçirdik. Onu möhtərəm cənab prezident qəbul elədi. Bizim əlaqələrimizdən danışdı. Bizim əməkdaşlığın necə görürük istiqamətini çatdırdı. Bizim istəyimizi çatdırdı və mən sizə deyim ki, burada olaraq General Bajwa qərar artıq qəbul elədi. Bir neçə məsələsini mən deyə bilərəm. Təbii ki, bilirsiniz ki, Qarabağda mina təmizləmə məsələsi var. Həcim böyükdür. Biz çalışırıq. Türkiyə bu işlə bizə dəstək verir. Təbii ki, biz qardaş Pakistandan da
bu desteği gözlüyoruz ve ben bilen bu mesele hel olunubdu. Yakın vaxtda bunlar bize destek olacaklar. Diğer meselesi, çok meseleler var. Misal için çekim ki, bilirsiniz ki Pakistan ordusunun dağlarda döyüş təcrübəsi çok yüksekti. Bacaraqlıdırlar. Ben müharibəni demirəm. Ümumiyyətlə bilin ki, eğer ordu varsa onun planları var. Lazım oldu istifadə edilir. Ona göre de indi bizim əsas tertiblenmiş yerler dağlardır. Ve biz tabii ki Pakistan'ın təcrübəsindən, yani onların birlik ve bacarıqlarından öyrənmək istəyirik, istifadə eləmək istəyirik. Bir məsələyə də toxunum. Möhtərəm Cənab Prezidentin tapşırığı ilə 3 qardaş dövlətin birgə təlimləri keçirilməlidir və artıq qərar qəbul olunubdur. Azərbaycanda Azərbaycan, Türkiyə və Pakistanın xüsusi təyinatlı qüvvələrin sentyabr ayında təlimləri gözlənilir. Biz buna hazırlığımızı görürük. Artıq ekspert qrupların bir qismi Azərbaycandadır. Təlim alanını yoxlayırlar və harada ərazidə keçəcəklər və bizim hazırlığımızı yüksək qiymətləndirirlər. İnşallah, cənab nazir, biz indi söhbətimizin elə bir yerinə gəlib çatırıq ki, Şuşa əməliyyatıyla danışmaq, Qalib Müzəffər Azərbaycan Ali Baş Komandanın rəhbəri altında silahlı qüvvələrimizin qələbəsini şərh edən cənab nazirin dilindən eşitmək istəyirəm. Şuşa əməliyyatı haqqında biraz ətraflı danışaq. Hər şey danışa bilməyəcəyi, ona görə ki, əməliyyat indiyə kimi məxfidir. Ancaq bir neçə məsələlər mən toxunmaq istəyirdim. Cənab Prezident Şuşa əməliyyatının təşkilində bir neçə ciddi tapşırıqlar vermişdi. Və o tapşırıqların birini mən demək istəyirəm, Cənab Prezident xüsusilə tapşırdı ki, əməliyyatın planlaşdırılması və həyata keçirilməsində nəzər almaq lazımdır ki, Şuşa bizim mədəniyyət mərkəzimizdir. Yəni, burada bizim bir neçə çətinliyimiz var idi. Ondan ibarət idi ki, birinci biz artilleriyadan güclü istifadə edə bilməyəcəkdik. Düzdür, biz Şuşa ətrafında olan Ermənistan qoşunları artilleriyadan darmadağın etdik. Onlar çox böyük itki verdilər. Həm canlı qüvvədə, həm texnikada. Əgər baxıbsınız, internetdə də bir şəkil var, bilə səpələniblər yol boyu, o Laçın koridorudur. Bir də böyük zərbə yendirildi və orada onlar cəmləşdirmişlər, qüvvələri orada məhv edildilər. Yəni, biz öz doğma şəhərimizi vurmurduq artilleriyayla. Bu da bizim təbii ki, əməliyyatı həyata keçirtməyə çətinlik yaradırdı. Xatırlayırsınızsa, həmən ərəfədə havalar da buludlu keçirdi. Ona görə də Şuşa əməliyyatı vaxtı biz belə deyək, pilotsuz uçuş aparatlardan da istifadə edə bilmədik və kəşfiyyatın da aparılmasında çətinlik var idi və bizim belə deyək, təyyarələrimizdən, helikopterlardan da istifadə eləmədik. Şuşa əməliyyatı siz Şuşanı nəzərdə tutursunuz. Ancaq Şuşa əməliyyatı bir Şuşanın özünü daxil deyildi. Əvvəl ətraf söhbəti olmalı idi, sonra Şuşa. Biz artilleriyayla, aviasiyadan ətrafı işlədiyi necə lazımdır, hər şey. Ancaq təbii ki, mən sizə dediyim kimi, bu bizim şəhər idi, bizim tarixi abidələr idi. Ona görə də biz orada praktiki olaraq bu çətinliklə üzləşdik. Artilleriyadan istifadə eləmədik, aviasiyadan istifadə eləmədik. Buna yanaşı, mən xüsusi qeyd etmək istəyirəm ki, Şuşa əməliyyatında bütün qoşun növlərin, belə deyək, yüksək peşəkarlığını mən gördüm. İlk növbədə mən deyim ki, bizim indi mən eşidirəm mətbuatda onların adı çəkilmir. Onlar da istəyərlər ki, onların adı çəkilsin. Mən buradan deyirəm ki, bizim mühəndis qoşunları, istəkən mühəndis qoşunları qısa bir müddətdə, hətta mən mütəxəssislərlə danışıram, indi oradan yol da çəkildilər, inanılmaz bir iş görmüşdülər onlar, qəhrəmanlıq göstərmişdilər. Qısa bir müddətdə yol çəkdilər. Bu yol ermənilər üçün bir şok oldu. Onlar bizim əsas Şuşaya, əsas hücum istiqamətimizi ayrı yerdən gözləyirdilər. Güclərini ayrı yerdə cəmləşdirmişdilər. Bizim, belə deyək, mühəndis qoşunların qəhrəman əskərləri və zabitləri qısa bir müddətdə yol çəkdilər. Bu bir. Burada bizim qəhrəman topçulardan demək istəyirəm.
Yani hatta büyük bir hərbi mütəxəssislər, hörmətli hərbi mütəxəssislər keçmiş kadrlara bakırlar, deyir ki, Zakir Paşa bu tapanca kimi vurur? Yani top 60 kilometre, 30 kilometre dəqiqliyle vurur. Yani bu yüksek kıymetli. Eğer böyle hörmətli hərbiçinin, ben indi gizletmirəm, ben böyük hörmətim var Türkiye Silahlı, Türkiye Milli Müdafiye Nazirine, bu çok təcrübəli, dünyada tanınmış bir hərbi mütəxəssisdir. İndi müharibədən sonra kadrlara bak, bir neçə kadrı gösterdi. Deyir ki, Zakir Paşa bu tapanca kimi vurur? Yani dəqiqliyi, qiymət. Yani topçular, yol çekilmişti ancak hava şəraiti yaxşı değildi. Bu palçığın içinde ağır topları usta yüksek peşekarlık gösterip müxtəlif yerlere çıkartmışlar ve böyle deyilir, dəqiqliyle Şuşa tarafındaki ermeni koşunlarına zərbələri yendirmişler. Kəşfiyyat birileri, həmlə birlikleri ve tabii ki bizim elitar koşunlarımız, xüsusi təyinatlar Şuşada əməliyyat keçirmişler. Yine de deyirəm ki, çok müracaatlar var, maraqlanırlar əməliyyatın, əməliyyatla, təşkiliyle, planlaşmasıyla. Tabii ki biz onu deyə bilmərik, o məxfi bir məlumatdır. Bununla yanaşı, mən deyim ki, həm Şuşa əməliyyatı, ümumiyyətlə, Vətən müharibəsi Ali Başkomandanın rəhbərliyi ilə torpaqların işğaldan azad olması bu Azərbaycan tarixinə qızıl hərflərlə yazılacaq. 4-cü sənaye transformasiyası dövründə yaşayırıq və artıq yüksək texnologiyalar həyatımızın bütün sahələrinə nüfuz edib. Müharibə təcrübəsindən çıxış edərək, silahlı qüvvələrimizdə hansı yeni qoşun növləri və birləşmələrin yaranmasını siz gözləyirsiniz? Yani, artık... yani bu da məxfi məlumat daşıyır. Yani ona göre de ben... Ama gözləyirsiniz yanıma. Yani indi... Aydındır. Onu icazənizle, mən Şuşadan danışdınız, yadıma Cənab Prezidentin Ağdam əməliyyatı barədə də dedikləri düşdü və istəyirəm elə bu barədə də danışaq. Burada sir yoxdur. Ali Başkomandanımız barədə danışaq. Erməni silahlı qüvvələri, erməni hərbi siyasi rəhbərliyi həmişə Azərbaycan ordusunun hücumunu Ağdam tərəfindən gözləyirdilər. Və bütün güclərini Ağdam ətrafında müdafiənin təşkilinə sərf etmişdi. 97 mində mina qoyublar da ora. Minalardan da başqa getməlidir ora. Çox böyük əskəri və əskəri gücü orada saxlayırdılar. Bu da yenə də bunların hərbi rəhbərliyin sərisizliyindən söhbət aparır. Yani biz de tabii ki bu meseleleri hamısını nəzərə almaqla əsas zərbə istiqamətimizi ayrı yerə yönəltdik və planlarımızı dəyişdik. Və döyüşlər nəticəsində, düzgün planlaşdırılması nəticəsində, düzgün belə deyək, döyüşlər nəticəsində biz müharibə vaxtı bir gücümüzün bir qismi ilə Ermənistan ordusunun Ağdam istiqamətində yerləşən qüvvələrini blokladıq. Bilmirəm bu sözü düz dedim ya yox. Yəni biz elə şərait yaratdıq ki, bunlar hərəkət eləyə bilmədilər. Nə hansısa qoşu istiqamətə dəstəyə gələ bilmədilər. Hətta biz Şuşa əməliyyatı keçirəndə onlar artıq ora dəstəyə gələ bilmədilər. Bizim əməliyyatımızın nəticəsində həm su qovuşandan, siz xəritəyə baxsanız, həm Xocavənd tərəfindən bizim hərəkətimiz, bu qruplaşma praktiki olaraq müasirəyə düşmüşdü. Bizim, əgər müharibə bir neçə gündə davam eləsəydi, ermənilər də bunu yaxşı bilirdilər, bunlara artıq ruslar izahat edirlər ki, sizi nə gözləyir. Yəni, bir neçə gündən sonra bütün bu qruplaşma müasirəyə düşmüşdü. Tam. Praktik olarak da mühasirədəydilər. Və biz artık, mən tapşırıq vermişdim, biz bütün toplarımızı, ateş yayım sistemlerimizi o ətrafa cəmləşdirirdik. Bir neçə gündən sonra hücum zat olmayacaqdı. Praktiki olarak bütün o ərəzi artilleriyle şumlanacaqdı.
Orada biri de salamat çıkmayacaktı. Ona göre de bunu başa düşüp, Cənab Prezident bunu etraflı demişti. Bunu başa düşüp onlar kapitulyasiya gol çekti. İndi Cənab Prezident düz dedi. Harada çekti biz bilmirik. Ancak çekti. Artık müharibə başa çatıb. Artık çağırıcılarımız deməli ordu sıralarına çağırılırlar. Tərxis olanlar tərxis olunurlar. Ve aynı zamanda belə bir söz var, deyirlər ki, müharibə cəbhədə bitir, ama qazilərin yarasında sızlamaqla davam edir. Bu baxımdan Azərbaycan Müdafiə Nazirliyinin şəhid ailələrinə, qazi ailələrinə münasibəti barədə də soruşmaq istəyirəm. Bugünləri vəziyyət necədir? Çox yaxşı sualdır. İlk növbədə mən deyim ki, Cənab Prezidentin və hörmətli birinci vitse prezident diqqət və qayğısı nəticəsində çalışılır ki və böyük işlər görülübdir. Qazilərin problemlərini həll eləsinlər. Müxtəlif, bilirsiniz ki, fondlar yaradıldı və ən müasir avadanlıq gətirdi. Bilirsiniz ki, ən müasir protezlərlə təmin olunurlar. Daima ictimaiyyətə bu məlumatlar verilir. Qardaş Türkiyə, müalicəyə göndərilirlər. Bunların sosial müdafiəsi məsələləri həll olunur. Təbii ki, Müdafiə Nazirliyi də öz tərəfindən üzərinə düşən bu məsələdə diqqət və qayğı. Bizim hərbi hissələrin nümayəndələri şəhidlər ailələrlə görüşürlər, mənəvi dəstək olurlar. Digər tərəfdən çalışırıq bizim belə deyək, tədbirlərə dəvət eləyək və digər. Yəni ki, imkan dərəcəsində biz necə deyilir, öz tərəfimizdən bunlara diqqət və qayğı göstəririk. Ancaq əsas diqqət və qayğını yüksək səviyyədə Azərbaycan dövləti göstərir və biz bunun şəhidiyik. 44 günlük vətən müharibəsi həm də xalq müharibəsi idi, ümumxalq müharibəsi idi və mən cəbhə bölgələrində olarkən adi insanların Azərbaycan döyüşçüsünün, Azərbaycan hərbçisinin olan diqqətindən, qayğısından tutmuş, müxtəlif nazirliklərin, müxtəlif şirkət rəhbərlərinin də bu proseslərə öz qatqılarını verdiyinin şahidi olmuşam. Azərbaycan döyüşçüsü, Azərbaycan silahlı qüvvələrinin, Azərbaycan hərbçisinin indi reaksiyasını bilmək istəyirəm. Siz bu dəstəyi necə hiss edirdiniz? Mən yenə də deyirəm ki, müharibəni udub Azərbaycan xalqı, Müzəffər Ali Başkomandan başda olmaqla, Azərbaycan dövləti, Azərbaycan hökuməti, Azərbaycan silahlı qüvvələri. Burada çox önəmli bir məsələ idi ki, bütün xalq Ali Başkomandanın ətrafında sıx birləşərək müharibəni apardı. Yüksək vətənpərvərlik nümayiş etdi. Buna yanaşı, bizim silahlı qüvvələrə imkanı dərəcəsində bütün dəstəyi verdi. Söhbət bir yardımdan getmir. Düzdür. Kimin imkanı vardı, hamısı çalışırdı. Hətta mənə məruzə edirdilər, biz Daxili İşlər Nazirliyi ilə bir yerdə postlar qoymuşduq, təhlükəli alanlara gəlib çıxırdılar. Ki, ancaq istəyirdilər ki, nə iləsə dəstək olsunlar. Biz bunu çox yüksək qiymətləndiririk. Azərbaycan əskəri bunu daima hiss edirdi. Mən burada dövlətin və hökumətin də fəaliyyəti haqqında demək istəyirdim ki, bütün nazirliklər, qeyd eləmək istəyirəm, möhtərəm Cənab Prezidentin tapşırığı ilə silahlı qüvvələrin fəaliyyətinə dəstək olmuşdular. Səhiyyə Nazirliyi, Rabitə və Yüksək Texnologiya Nazirliyi, Dövlət Kömürlük Komitəsi, AZAL, deyim də, hamısını bəlkə də kimisə burada adını çəkmədim. Mən deyim, bütün nazirliklər möhtərəm Cənab Prezidentin tapşırığı ilə, dəstək elədiyi planla müharibədə iştirak edirdilər və Azərbaycan silahlı qüvvələrinə dəstək olurdular. Biz sizinlə çox geniş bir söhbət elədik və bu yəqin ki, qürur, şərəf, vüqar söhbəti idi mənə ötürü həm də. Ona görə ki, biz sizinlə bütün müsahibələrimizi həmişə nə ilə bitirirdik, yadızadısa. O gün olsun ki, Azərbaycan Silahlı Qüvvələri ərazi bütövlüyümüzü bərpa eləsin, biz sizinlə Şuşada müsahibə eləyək. Adətən bunlar arzular idi, diləklər idi və artıq belə bir arzu yoxdur. Və bu, eyni zamanda məndə qəribə bir sual yaradır. Azərbaycan Silahlı Qüvvələrinin hədəfi Qarabağı azad eləmək idi. İşğaldan qutarmaq idi ətraf rayonları. İndi artıq bu hədəfə çatılıb. Azərbaycan ordusunun indi həmişə olduğu kimi yüksək formada olması üçün, müasir standartlara cavab verməsi üçün yəqin ki, yeni çağırış yaranmalıdır.
Bu çağırış nədir sizcə və nə olmalıdır? Bu yaxşı sualdır, aktual sualdır. Mən sizə deyim ki, təbii ki, biz işğaldan torpaqlarımızı azad etdik. Ali Başkomandanın rəhbərliyi ilə öz ərazi bütövlüyümüzü bərpa etdik. Bir neçə məsələlər var, biz indi onlarla məşğuluq, bu sərhədlərlə əlaqədar. Dövlət sərhəd xidməti ilə birgə biz Azərbaycan dövlətinin sərhədlərinə çıxmışıq. Orada hansısa mübahisəli bir ərazilər var. Bizə aydındır ki, bu bizim ərazilərdir. Bunu biz, Ermənistan sayır bu mübahisəli ərazidir. İndi bu məsələləri həll eləmək üçün hələ görəsi işlər çoxdur. Bununla yanaşı, təbii ki, Azərbaycan ordusunun yeni planları olmalıdır. Yeni vəzifələr müəyyən edilməlidir, yeni hədəflər müəyyən edilməlidir və buna uyğun olaraq Azərbaycan ordusu öz xidməti döyüş fəaliyyətini təşkil eləməlidir və döyüş hazırlığını təşkil eləməlidir. Buna aid olaraq möhtərəm cənab prezidentin silahlı qüvvələrin Ali Başkomandanın tapşırıqları var. Bu istiqamətdə də işlər gedir. Bir məsələyə toxunmaq istəyirəm. Dəfələrlə Ali Başkomandan çıxışlarında qeyd edilibdir ki, bizim xalqın torpağında gözümüz yoxdur. Ancaq öz torpaqlarımızı bir qarışını da heç kimə verən deyilik. Ona görə də tam şəkildə bir neçə məsələlər var. O həll olunan sonra mən hesab edirəm ki, Azərbaycan ordusunun əsas vəzifəsi Azərbaycanın ərazi bütövlüyünü qorumaq, Azərbaycanı müdafiə etmək. Mən sizi Azərbaycan Silahlı Qüvvələrinin yarandığı gün və Azərbaycan Silahlı Qüvvələrinin bayramı münasibətən təbrik edirəm bir daha, cənab nazir. Özümü də bu müsahibəni aldığıma görə təbrik edirəm. Çünki bu mənim... Sağ olun, mən də sizi təbrik edirəm. Sağ olun.